Amerika Birləşmiş Ştatlarının Dövlət Katibi Antony Blinken Azərbaycan Respublikasının müstəqillik günü münasibəti ilə təbrik edib. Dövlət Departamentinin saytında yerləşdirilən təbrikdə deyilir ki, bu il iki ölkə Amerika Birləşmiş Ştatlar və Azərbaycan arasında diplomatik münasibətlərin 30 illiyini qeyd edir. Azərbaycanın müstəqillik əldə etməsindən arxada qalan 30 il ərzində Birləşmiş Ştatlar və Azərbaycan Avropanın enerji təhlükəsizliyinin təşviqində, transmillli təhdidlərlə mübarizədə, iki tərəfli ticarət və investisiyaların inkişafı sayəsində güclü tərəfdarlarə çevrilib. Dövlət katibi rəsmi Vaşinqton tərəfindən Azərbaycanın terror və qanunsuz ticarət şəbəkələrinə qarşı qlobal mübarizəyə verdiyi töhfəni, hətta belə Ukraynaya göstərdiyi dəstəyi, xüsusilə də humanitar yardım göstərməsini yüksək qiymətləndirdiyini vurğulayıb bildirilib ki, Amerika Birləşmiş Ştatları Cənubi Qafqaz regionunda sülhün bərqərar olmasında maraq